Kəlbəcərdə yol tikintisində işləmiş fəhlələr maaşlarını ala bilmədiklərini deyirlər. İnterservis qrupun keçmiş işçilərindən biri deyir ki, onlara sentyabrdan dekabrə qədər hər həftə əmək haqqlarının ödəniləcəyinə dair vəd verilib, lakin yerinə yetirilməyib. İşçilər bununla bağlı şikayətlər etsələr də, onların şikayətinə baxılmayıb. Avropa Şurası Parlament Assambleyasında keçirilən müzakirələr zamanı Laçın yolundakı vəziyyətlə bağlı hansısa sənəd və ya qətnamə qəbul olunmayıb. Müzakirələr zamanı çıxış edən İsveçin nümayəndə Boriana Aberk yolun bağlanması ilə əlaqədar 120 min insanın əziyyət çəkdiyini bildirib. Böyük Britaniyanı təmsil edən Jill Mortimer isə deyib ki, Ermənistan və Azərbaycan qonşu ölkələr kimi dinç yaşamaq istəyirlərsə, bir-biri ilə səmimi danışmaq imkanı tapmalıdırlar. Ukrayna ordusu Rusiya raket və pilotsuz təyyarələrinin ən azı 11 nəfərin ölümünə səbəb olmasından bir gün sonra şiddətli döyüşlərin getdiyini açıqlayıb. Rusiyanın həmçinin 37 hava hücumu təşkil etdiyi, onlardan 17-sində İran istehsalı olan şahid 136 pilotsuz təyyarələrindən istifadə edildiyi deyilir. Vladimir Zelenski müttəfiqlərinə göstərdikləri dəstəyə görə təşəkkür edib. O bildirib ki, Moskvaya qarşı daha sərt sanksiyalar qoyulmalıdır.